Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərin tam mərkəzi, gözəl bayıra baxışı var. Mardonsun yanıdır, gördüyümüz kimi Mardonsun binası da görünür. Yaşayışlı binadır. 3 otaqdan ibarətdir. Burada yerləşir mənzilimizin mətbəxi. Təmir zamanı bahalı materiallardan istifadə olunub. Qazı, suyu, işığı daimidir. 2 sürətli lifti, çox səliqəli bir elit binadan biridir. Tam mərkəzdə yerləşir. Mənzilimizin giriş hissəsini görürük burada. İsti poldur. Burada yataq otağı yerləşir. Geniş, enli belə bir yataq otağından ibarətdir. Giriş qapısı seyf qapıdan, seyf qapıdır. Burada yunma otaqları yerləşir. Ayrı-ayrıdır yunma otaqları, asma tavanla yığılıb. Dərhal alıb köçüb yaşaya bilərsiniz. Burada qonaq otağı yerləşir. Ümumi sahəsi 92 kvadratdır. Və mənzilimizin sonuncu otağı, üçüncü otaq. Uşaq yataq otağı burada yerləşir. Gördüyünüz kimi hər bir otaqların özünün müstəqil pəncərəsi var. Mənzilimizin qiyməti 149 min manatdan ibarətdir. Linkdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Bu günə bu qədər, sağ olun.